Milli Məclisin üzvü Dilara Cəbrəlovanın oğlu Türkiyədə qəzəyə düşüb. Deputatın oğlu Fərid Cəbrəlov mayın 10-da velomoped sürərkən lüka düşüb. Hadisə nəticəsində onun diz qabağı 3 yerdən çatlayıb. Fərid Cəbrəlov artıq Bakıya gətirilib. Xəstəxanalardan birində müalicə olunur. Qeyd edək ki, Dilara Cəbrəlova 27 saylı Sabunçu 2-ci seçki dairəsindən Milli Məclisə deputat seçilib. Ailə, Qadın və Uşaq Məsələləri Komitəsinin üzvüdür.